Uzaqlarda birisi var. Gəlməsini eşidəndə ürəyimdə nəğmə olan uzaqlarda birisi var. Çox mükəmməl, hər an görmək, duymaq lazım. Hər halıyla ruhuma hakim kəsilən birisi var. Dodağımda dadı qalan, saçlarımda əllərinin izi qalan, hər dəfə adını çəkəndə can deyilən bir sözü var. Uzaqlarda birisi var. Sakit-sakit dayanmağı, ruhuma layla çalmağı, hərdən elə baxır ki, sən deyərsən ki, bir sözü var. Amma ki yox, gözlərindən kəlmə yağan birisi var. Sözlərində dərya yatan, baxışında məni tutan, doğma olan, əziz olan, qəlbi, ruhu təmiz olan birisi var. Bu dünyada ruh əkizi var deyirlər. Ruhuma da, canıma da əkiz olan birisi var. Uzaqlarda birisi var.